Vilasvar rayon sakini itkin düşüb, bu barədə onun yaxınları məlumat veriblər. Belə ki, Vilasvar şəhər Salatan Əsgərova küçəsinin sakini 1997-ci il təvəllüdlü Hüseynzadə Günəş Şahik qızı mayın 12-sində axşam saatlarında yaşadığı ünvandan naməlum istiqamətdə çıxaraq geri qayıtmayıb. Onu görənlərdən Daxili İşlər Nazirliyinin 102 xidmətinə və ya 050-491-5584 nömrəsinə zəng vurub məlumat vermələri xahiş olunur. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Lənkəran Regional Qrupunun Baş İnspektoru Polis Kapitanı Məhəmməd Rızayev bildirib ki, qadının tapılması istiqamətində axtarış tədbirləri həyata keçirilir. Qeyd edək ki, Hüseynzadənin iki övladı var.